22 aprel Ümumdünya Yer Günüdür. BMT səviyyəsində qeyd olunan günün əsas məqsədi ətraf mühitin əhəmiyyətini təbliğatı, onun ilkin formada qorunub saxlanılması, planetin təbiət ehtiyatlarının tükənməsi və sər sahələri əhatə etməsi ilə qədərdir. Dünyanın bir çox ölkələri kimi Azərbaycan da bu prinsiplər üzrə işlər görür. Ümumiyyətlə torpaqların təmizlənməsi, yəni bu gün Azərbaycanda, Bakı xüsusilə və Bakı şəhərinə xarakterik olduğu üçün bunu xüsusilə vurğulamaq istəyirəm. Yaşyllıqların salınması, mövcud olan yaşyllıqların qorunması, bunların daha mütərəqqi üsullarla, belə deyək, damzlanması və digər faydalı e, məqamları nəzərə almaqla tədbirlərin həyata keçirilməsidir. Ümumiyyətlə çirklənmiş ərazilərin təmizlənməsi və bu çirklənmiş ərazilərdə bilavasitə ekoloji Görüntü ekoloji mənzərənə özündə təsvir edənə müvafiq infrastrukturların salınmasını biz həyata keçiririk. Bu yaz, ə, payız ə, belə qeyd sezonunda 1 milyona qədər çağaç əkilməsini biz hədəfləmişik. Azərbaycanın bəzi regionlarında adam başına düşən yaşıllıq sahənin artırılması bu üzrə üçün prioritetdir. Yaşıllıqla bağlı məsələyə baxdıqda Azərbaycan BMT səviyyəsində qabaqcıl sıraladadır. Azərbaycan yaşlılıqların genişləndirilməsi ilə bağlı bu aksiya bu cür aksiyaların aparılması ilə bağlı dünyanın birinci onluğunda olan ölkələrdəndir. Bu, bu birinci onluqda Türkiyə ölkələrindən Türkiyədir, bizibiz Özbekstandır. Və e, oradan da son illərdə Azərbaycanda çox geniş miqyaslı yaşlılıqların sağlamlıq artırılması və həssasiyyətə keçirir və bizim milli e, meşə strategiyamız e, ha, hazırlanır. Bu strategiyada artı razılaşdırılma Allahəsində və bu milli meşə proqramı təsdiqləndəndən sonra yaxın 10 il ərzində, növbəti 10 il ərzində Azərbaycan da meşələ örtülü olan ərazilərin faiz miqyas nisbətini Azərbaycan bütün ərazisinin hal-hazırda 11.8% idi meşə örtülü ərazilərimiz bu faizi 15%-ə qədər qaldırmaq hədəfləmişik. Azərbaycan mişə sahələrlə bağlı zəngin ölkə deyil vəximdan ağacların əkilməsi məsələsi diqqətə saxlanılır. Hətta hər hansısa bir dövlət və ya özəl bir müəssisənin binası inşa edilirsə, mütləq onun ətrafında yaşıl lıq zolağının salınması əsas tələb kimi qoyulur. Digər tərəfdən də boş ərazilərdə müxtəlif aksiyalar zamanı ağaclar əkilir. Xalazlı Xozasan gölünün ətrafında belə yaşıllaşdırma işləri həyata keçirilir. Artıq 40 hektar ərazi ayrılmışdır. Orada yaşıllaşdırmasının 27 hektarı artıq yaşılıqlar salınıb və əkim əsəli əkim mövsümü başa çatandan kimi, yəni aprel ayının sonuna kimi, e, inşallah həmiraizə 40 hektar ərazinin hamısı əkili var torada bir yaşılın sonu olar, olar kimi təhvil veriləcək. Xatırlatma üçün deyək ki, 2 aprel 22-si beynəlxalq yer günü kimi qeyd olunur. Bu bayram 22 aprel 1999-cu ildə BMT-nin Baş Assambleyasının 63-cü sessiyasında təsdiqləb və 2010-cu ildən başlayaraq hər il keçirilir. Bu günlərlə bağlı keçirilən aksiyalarda əsas məqsəd cəmiyyətin və hər bir insanın yerin və onun ətraf mühitinin problemlərinə diqqəti cəlb etməkdir. Davos, G7, G20 və digər nənəy təşkilatlarda dünya ölkələrinin liderləri yer küresi ilə bağlı müxtəlif çağırışlar edir. Azərbaycan da həmin təşkilatlarda təmsil olunan zaman yer küresinin ekoloji problemləri ilə bağlı təşəbbüslər irəli sürür.